Yuxarı ətraflara amputasiya olunmuş qazilərimizin yüksək texnologiyalı protezlərlə təminatına başlanılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babay protez ortopedik istehsal və reabilitasiya mərkəzində son nəsil protezlə təmin edilən qazilərdən bir qrupu ilə görüşüb. Sahil Babay bildirib ki, post-müharibə dövründə Nazirliyin reabilitasiya mərkəzlərində 1500 qaziyə xidmətlər göstərilib. Nazir 1-ci və 2-ci Qarabağ müharibəsi əlillərindən ibarət 1000-ədək şəxsin 9100-dən çox reabilitasiya vasitəsilə əksəriyyəti qazi olan 850 əlilliyi olan şəxsin mühərriki təkərli oturacaqla təmin edildiyini diqqətə çatdırıb. Qeyd edilib ki, 2016-cı ilin aprel döyüşlərində yaralanmış əsgər və zabitlərimiz 1-ci vitse-prezident Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə fondun icra etdiyi xüsusi layihə çərçivəsində Almaniya, İslandiya, İngiltərənin dünyada müasir protez istehsalçıları kimi tanınan şirkətlərinin yüksək texnologiyalı məhsulları ilə təmin ediliblər. Prezident İlham Əliyevin müvafiq sərəncamları ilə son illər protez ortopedik istehsalat və reabilitasiya mərkəzində Almaniyanın Ottobox şirkəti ilə əməkdaşlıq şəraitində yüksək texnologiyalı protezlərin hazırlanması sexi qurulub. Amputasiyası olan 180 qazidən artıq 145 hərbiçi yüksək texnologiyalı son 4-cü nəsil müasir protezə təmin edilib. Yuxarı ətrafları amputasiya olunmuş 29 qazidən də bu günlərdə İslandiyanın Össur şirkətinin Rusiya nümayəndəliyinin mütəxəssislərlə birgə müvafiq ölçülər götürülüb və onların da yüksək texnologiyalı protezlərə təminatına başlanılıb.